Mən rəhbəri Ceyran Əvəz qızı. Siyəzən şəhəri İnteqrasiya Təlimi İnternat Tipli Gimnaziyada 30 ilə yaxındır müəllim işləyirəm. Ancaq buna baxmayaraq 2 ilə yaxındır ki, məktəbimizə müvəqqəti direktor təyin olunmuş Aynurə Dadaşova Aynurə Dadaşovanın qanunsuz əməllərinə qarşı etiraz etdiyim üçün, rəsmi surətdə yuxarı instansiyalara şikayətlər etdiyim üçün Aynurə Dadaşovanın mənim başıma gətirilmədiyi oyun qalmayıb. Məni şiddətə, zorakı təzyiqə məruz qoyur. Polislərə, Siyəzən rayon polis şöbəsinə, Siyəzən rayon məhkəməsinə, Siyəzən rayon prokurorluğuna cəlb edir. 2 ilə yaxın müddətdir ki, mən polislərin yolunda, məhkəmələrin prokurorluğunun yolundayam. Buna da səbəb Aynurə Dadaşovanın öz başınalıqları məni bu yollara salmışdır. Məni məcbur etmişdir. Mən hal-hazırda həmin Aynurə Dadaşova tərəfindən, həmin gördüyünüz bu mühtəşəm sinema bu Aynurə Dadaşovadır. Bu Aynurə Dadaşova məni 6 aydır ki zorakı təzyiq göstərib, zorakı təzyiq məni işdən vurma oyunla, Siyəzən rayonunun polis şöbəsinin qərarı ilə işdən atmışdır, qovmuşdur. Siyəzən rayonunun qanunsuz, polis şöbəsi qanunsuz qərarı ilə. Mən Siyəzən rayon polis şöbəsinin qərarından baş prokurorluğa, baş prokurorluğa mart ayının 31-də, 30-unda daha doğrusu qərarı ləğv etdirməyimə baxmayaraq, baş prokurorluğun qabağında mart ayının 16-sında etiraz etdiyim üçün qərar ləğv olunmuşdur. Məni qəbula salıb qərarı ləğv eləmişlər. Ancaq qərarın ləğv edilməz surəti rəsmi surətdən mənə gəlməmişdir. Orada olan əməkdaşlar Elçin Gülsifov, Pərviz soyadını bilmədim, Pərviz adlı əməkdaş məni qəbul otağında bildirmişlər ki, həmçinin telefonla əlaqədə zamanı bildirmişlər, qərar sizə mart ayının 30-unda ləğv olunub, qərar sizə göndərilib. Gedib Siyəzən rayon prokurorundan ala bilərsiniz. Mən başa düşmürəm, Siyəzən rayon prokuroru bəyəm, mən qərarı vətəndaş zərər çəkmiş, mən, şikayətçi mən, Siyəzən rayon prokurorundan gedib almalıyam mən qərarın ləğvi surətini. Bunu baş prokurorluq ləğv eləyibsəm, baş prokurorluq da qərarın rəsmi surətini mənə göndərmişdir. Çox xahiş edirəm, mən çıxışımı qurtarım, qəbula gələcəyəm. İmkan verin, ananız yaşındayam. Baş prokurorluqdan qərarın ləğvi surəti Siyəzən rayon polis şöbəsinə göndərilsə də, Siyəzən rayon prokuroruna göndərilsə də, mən vətəndaş rəhbəri Ceyrana rəsmi surətdə göndərilmədi. Bu haqda aprel ayının 12-si aparatın, ambusman aparatının rəhbəri çağrı mərkəzindən, 916 çağrı mərkəzindən müraciət eləmişəm. Orada çağrı mərkəzində də qeydiyyat alıblar. Aydın Səfəxanlı aparatın rəhbəri rəsmi surətdə həm GEMAİ-dən, həm rəsmi surətdə baş prokurorluğa bildirmişdir ki, vətəndaşa, rəhbəri Ceyran Əvəz qızına prokurorluğun, Siyəzən rayon polis şöbəsinin qərarı ləğv olunmuş, baş prokuror ləğv olunmuş qərarı vətəndaşa rəsmi surətdə verilməsini təmin edəsiniz. Elçin Yusifov dəfələrlə telefonda bildirmişdir ki, gəl əlimdən götür, əlimdən götür. Pandemiya dövründə əgər baş prokurorluqda belə etinasız yanaşırlarsa, dövlətin məmurları bu işə etinasız yanaşırlarsa, baş prokuror Kamran Əliyev üzümü tuturam, Daxili İşlər Naziri Vilayət Eyvazov üzümü tuturam, həmçinin Ədliyyə Naziri Fikrət Məmmədov üzümü tuturam. Rayonumuzda öz başınalıqlar baş alıb gedir Siyəzən rayonda. Dövlət Təhlükəsizlik Xidmətinin rəhbərinə müraciət edirəm. DTX gəlsin rayonumuza. Siyəzən rayon polis şöbəsinin rəisi Valik Vəlimətov 2016-cı ildə rayona gələndən narkomaniya baş alıb gedir rayonda. Gəncliyimiz məhv olur. Sifarişli oyunlar həddini aşıb. Kimin pulu var, o gedir işini görür. İstir polis şöbəsində, İstir Siyəzən rayon prokurorunda, istir Siyəzən rayon məhkəməsində sifarişli məhkəmə qərarları. Bəylər Ələkbərov, Siyəzən rayon prokuror Ramil Əliyev, Siyəzən rayon polis şöbəsi Valik Məlimətov bu xanıma qulluq edirlər. Bu xanımın sifarişlərini yerinə yetirlər. Hal-hazırda baş prokurorun qərarı ləğv olunsa da, həmin qərarı ləğv mənə verilmədən rəsmi surətdə Siyəzən rayon polis şöbəsi araşdırma aparıb. Həmin araşdırmada həmin təhqiqatçı Əlixan Nağıyev mənimlə telefon əlaqəsi təhdid edərək polis şöbəsinə gəlməyimi təhdid etmişdir. Gəl izahatımı yaz. Əgər mən izahat bir dəfə olar, mən izahatımı vermişəmsə, danılmaz faktlar qoymuşam qabağımıza. Sübutlarla həmçin Daxili İşlər Nazirliyində, Siyəzən rayon polis şöbəsində, Siyəzən rayon prokurorunda, baş prokurorunda, video qurmayla video şəklində, diski şəklində ərizəmlə, izahatımla bildirmişəm.
Sonra dağılmaz farklar olan Eğme 04 dekabrda polis şöbəsindən polislər eğme baskın edilir. Şakir adlı şəxs Rəhmin Zeynalov. Həmin bu xanımı sifarişli, valik və nimət onunla birlikdə sifarişli oyun əsasında. Siz öz deyirlər orada. Buna baxmayaraq, prokurorluğun ləğvi qərarını mən ictimaiyyətə bildirmək istəyirəm. Ona görə jurnalistləri bura dəvət etmişəm. Jurnalistlərin sayısını ictimaiyyətə bildirmək istəyirəm. Elçin Yusifə dəvirənə telefonda dəftərxanadan gedib anası prokurorun dəftərxanasından çıxıb. Gedin Siyazan rayon prokurorunu alın.